Xəzər Universiteti Şamaxı Akademiyasının YouTube kanalı vasitəsilə hər kəsi salamlayırıq. Artıq söz verdiyimiz kimi canlı dərslərlə bərabər interaktiv dərslər vasitəsilə də şamaxı sevərlərlə görüşməyi planlaşdırırıq. Xüsusilə də regionlarımızda olan gənc şamaxçıların tələblərini nəzərə alaraq, hansılar ki, akademiyamıza gələ bilmir. Bu vəsilə ilə də onlarla görüşüb, qısa da olsa təcrübəmizi paylaşmaq istəyirik. Özüm və akademiya haqqında çox geniş məlumat verməyə ehtiyac duymuram, çünki sosial media səhifələrimizdə bu bilgilər mövcuddur. İstəyən, maraqlanan insanlar oradan yetərincə dolğun məlumat ala bilərlər. Keçək bugünkü videomuza. Video haqqında qısaca məlumat vermək istəyirəm. Bu videomuz ortalama birinci dərəcə səviyyəli tələbələrə uyğundur, oyunculara uyğundur və onların daha çox əziyyət çəkdikləri oyun hissəsi plandır. Yəni, təcrübələr bunu göstərir ki, onların bir çox oyun ortasında doğru plan seçməkdən çətinlik çəkirlər və ümid edirik ki, bu videoda o problemin həlli üçün az da olsa öz köməyini göstərəcək. Keçək vəziyyətə. Vəziyyətdə bu oyun Benko Hoffman arasında 1968-ci ildə New Yorkda oynanılıbdır və oyun artıq qismən sadələşsə də tərəflər öz mövqeyini təyin edəyiblər. Ağların və qaraların bu vəziyyətdə gördüyünüz kimi ciddi bir zəifliyi yoxdur. Gediş ağlarındır və ağlar plan seçməlidir. Yəni, plan haqqında da qısaca məlumat vermək istəyirəm ki, heç bir plan təsadüfi seçilə bilməz. Hər bir planın özünün istinad olunduğu bir məsələ var. Yəni, deyək ki, heç kim götürüb qorunmuş güclü xanalara hücum eləmir. Bütün planlar demək olar ki, rəqibin zəif nöqtəsinə yönəlir və zəifliyin istifadəsinə təkan verir. Yəni, buradan da belə bir nəticəyə gələ bilərik ki, düzgün plan seçmək üçün əvvəlcə zəiflikləri doğru təyin eləmək lazımdır. Qarların vəziyyətində hal-hazırda ciddi bir zəiflik yoxdur. Yəni, D5 keçici piyadası var, bu da gördüyünüz kimi vəzir tərəfindən yaxşıca blokada olunub və hər hansı bir təhlükə görsənilmir. Amma Benko buna baxmayaraq vəziyyətin əsas zəifliyini təyin eləməyi bacarır və o anlayır ki, mövcud vəziyyətdə qaraların şahı yetərincə qorunmuyub. Yəni, fiqurlar mərkəzdə və vəzir cinahında yerləşdiyinə görə şah özünü qismən də olsa hələlik rahat hiss eləsə də gələcəkdə güclü hücum zamanı narahat hiss eləyə bilər. Və buna uyğun dağlar plan seçirlər. Top A1, F6 məcburi gedişdi, çünki E5 piyadası zəifləmişdi və başqa onu qorumaq yolu görsənmir. F6 gedişindən sonra gördüyünüz kimi J6 xanası zəiflədi. Hal-hazırda bir problem yaratmasa da gələcəkdə ağlar üçün gözəl bir hədəfə çevrilir. Top 4-E3. İndi qismən də olsa ağların planı hiss olunmağa başlayır. Ağların hədəfi ataş 4, top J3 oynayaraq əsas zəifliyi olan yeni yaranan zəifliyə hücum eləməkdir. Və indi artıq görürük ki, ağların, qaraların fiqurları yetərincə sürətlə şah cinahına gələ bilmir və həqiqətən də müdafiə olmaq o qədər asan deyil. Qaralar müdafiə olmaq üçün məcburən bir zəiflik daha yaradır. Yəni, ataş 4 gedişini qabağını almaq üçün bu gediş edilməlidir. Baxmayaraq ki, artıq bayaq danışdığımız zəifliklər yoxdur. Bu gediş yeni zəifliklərin yaranmasına səbəb oldu. Və Benko yenidən planını dəyişərək bu dəfə ağ xanaları istifadə eləməyə çalışır. Gördüyümüz kimi J5 gedişindən sonra F5, H5 xanaları zəifləyib və eyni zamanda B1, H7 diaqonalı zəifləyib ki, bu birbaşa şahın önündən keçən diaqonaldır və hal-hazırda da ağların flash 7 gedişi var. Flash 7-dən sonra vəzir J6 və birbaşa mat təhlükələri yarana bilər. Buna görə qaralar yenidən müdafiə axtarmalıdır. Top E7. Aydın məsələdir ki, əgər ağlar indi flash 7 oynasa, qaralar E8 oynayaraq müdafiə olmaq istəyir. At D2. Yenidən çox güclü bir manevrdir. Demək olar ki, bu manevr həll edici manevrdir. Çünki at
G4 xanasına gedəndən sonra əsas blokada fiqurunu qovur. Piyadamız hərəkətə gələ bilər və eyni zamanda C5 piyadasının özü də zərbə altında qalır. Və bundan əlavə bunu da qeyd eləmək lazımdır ki, deyək ki, qaralar bu təhlükələrin qabağını alsa, misal üçün at C8 oynasalar, at E4, vəzir C7-dən sonra ağlar yenidən əsas zəifliklərə yönələ bilərlər. Vəzir D1. Düz burada at C3 gedişindən də istifadə eləmək olar. At C3 özü F5 və H5 xanalarının birbaşa istifadə eləmək üçün edilən bir gedişdir və yəqin ki, burada da ağların həll edici üstünlüyü var. Dağlar oda bilər. Və yaxud da ki, bunu atla yox, vəzirlə edə bilərik və gələcəkdə gördüyünüz kimi vəzirin özü də zəifləmiş axanalardan istifadə edə bilər. Misal, at D6, at vurur F6. Yadda saxlamaq lazımdır ki, əgər bütün fiqurlar aktiv yerləşibsə, o zaman kombinasiyalar əksər hallarda uğurlu olur. Pasiv fiqurlardan kombinasiya keçirməyə çalışmaq əlbəttə ki, düzgün olmazdı. Şah F6, vəzir H5, təhlükə vəzir G6 matdı, G4 yeganə gedişdi, vəzir H6, şah F7, fil E4 və qaralar uduzur. Çünki ağlar artıq material olaraq da üstündür. Çünki piyadaya qarşı hal-hazırda, üzr istəyirəm, fiqura qarşı 3 piyada var və eyni zamanda J5 piyadası da zərbə altındadır və eyni zamanda həll edici hücum da davam edir. Fil G6, top F3 və s. Burada ağlar yəqin ki, qısa zaman ərzində qaraları məğlub eləyə bilərlər. At D2-dən sonra qaralar düşünüb ki, artıq bunlara icazə vermək olmaz. Fil E8, at E4, vəzir D8, at vurur C5 və at buradan E6 xanasına gedərək qaraları təslim olmağa məcbur edir. Düzdür, oyunumuz çox uzun deyil və analizlərimiz də çox deyil. Amma əvvəlki vəziyyətə qayıtsaq və son vəziyyəti müqayisə eləsək, demək olar ki, arada çox böyük fərq görə bilərik. Yəni, bu da nəyi izah eləyir? Bu, onu izah eləyir ki, düzgün plan və zamanında edilən plan rəqibi anidən çox təhlükəli vəziyyətə sala bilər. Və buna görə də doğru istiqamətdə, doğru plan seçmək şahmatda vacibdir. Top E1, F6, artıq hədəfimiz var və bundan sonra ağlar birbaşa olaraq hədəfə yönələrək arxa-arxaya təhlükələr yaradır və rəqibin fiqurlarının şah cinahına gəlməyinə imkan vermir və bununla da rəqibi məğlub edirlər. Yəqin ki, bu tema haqqında daha ətraflı və geniş söhbətlərimiz davam edəcək, çünki vacib temadır. Ümid edirəm ki, bir sonraki videolarda da görüşüb bu barədə söhbətlər edəcək. Hələlik bu qədər. Diqqətinizə görə sağ olun.